Salam. Sen işin gücün yoxdur, bütün günü burada oturmuşsan. Əziz, mənim elə işin gücüm burada deyilsin, sən ne bilmirsən nə işlə məşğul olasan? Bu nədir əlindəki? Gördüyün kimi doğuşandı, adı da Serjik'dir. Serjik. Əziz, Serjik'i niyə qəfəsdə saxlayırsan? Öz də baladır, bura getsin. Luba, bu bala dör, böyüməyən doğuşandı. Bunları belə bıraxsan, ışıq sürətini artacaq. Bir də gözü açıb görəcəksin ki, bunlar olub zoopark. Ona görə Serjik daim nəzarətdə olmalıdır. Rəsul mənim xoş gəlmişsiniz. Çox sağ olun. Dadaş Dadaşinskinin qəbul otağı buradır. Luba xanım yəni ki tanımamış olmasınız. Luba Dadaş mənim köməkçisidir. O isə qəfəsdə əyləşən doğuşan Serjikdir. Bu bizim qəbul otağın yeni sakinidir. O da təzə gəlib. Sizin partiyanın üzvləri gəliblər. Bu divanda bizimlə əyləşib. İlkin Qədirli, hörmətli millət vəkilimiz Natiq Cəfərli. Və siz indi gəldiniz. Gördüyünüz kimi yeni klubun açılışı olub. Fəzail Ağamalı klubu. Burada gəlməyənlərin şəklini vururuq. Real Partiyasının sədrinin də şəkli var burada. Amma İlqar Məmmədovun şəkli deyəsən o deyil. Necə? Odur da İlqar Məmmədovun şəkli. Yox, o İlqar Məmmədov deyil. Luba, nə edəmsən? Bu kimin şəklidir? İlqar Məmmədov, Real Partiyası. Əziz, bu məşğur qılınc oynadandır, İlqar Məmmədovdur. Özdə ki, Rusiya Olimpiya yığmasının məşqçisidir, Azərbaycanlıdır. Luba, sən nə danışırsın? Məni biabr ilə deyim, ən dəhşətlisi odur ki, sən dadaş mənimin biabr. Rəsul mənim, mənə çıxar. Onu çıxar, ayıbdır. Əziz, tanımıram da. Gələrdi, tanıyardım da, əziz, mən nə bilim. Luba, yaxşıdır, yığışdır o şəkili. Rəsul mənim, bəlkə üstümüzdə İlqar Məmmədovun şəkili olar, təcili onu dəyişək. Yox, üstümdə yoxdur, amma... Telefonda bəlkə. Facebookdan götürüb verirəm. Hə, zəhmət olun, bir yolla bizə göndə, çap edib qoyaq, ayıbdır, yaxşıdır, biabr ilə deyim, biz yeri. Siz Allah üzrə sənə də, ikinci dəfə də gəlirsiniz belə biabrçı. Bu Lubada belə şeylər var, tanımır hələ mənəm, nə qədər göstərirəm, edirəm, tanış edirəm, deyirəm ki, adamları tanı, hələ tam dövdə, üzrə sənədə, amma mütləq gələşə çıxar. Bəli, dadaş məlim. Salam Luba, necəsən? Salam, çox sağ olun, çox sağ olun. Qəbulda kim var? Bir də gözlər istəyirəm. Rəsul məlim, siz necə təqdim edəyim, realist yoxsa realçı? Siz elə realist, realçı kimi təqdim edəyim. Dadaş məlim, realist, realçı Rəsul Cəfərov gəlib. Çox maraqlı təqdimatdır. Buyursun, dəvət edəcəm tanısın. Rəsul bəy, dadaş mənim sizi gözləyir, buyurun. Uğurlar Rəsul bəy. Çox sağ olun. Bəli, buyurun. Salam əleyküm, dadaş mənim. Salam, salam Rəsul mənim. Nətəsiniz? Şükür, siz necəsiniz? Çox sağ olun. Sizə ilk görüşümüzdür deyə bu sualı verməliyəm. Sizə necə müraciət eləsəm, könlünüz olar. Rəsul bəy deyim, Rəsul müəllim deyim. Fərq etmir, sadəcə Rəsul deyərək müraciət etsəz, kifayətdir. Oldu, mən isə tanışdığımız üçün də Dadaşlinski dadaş-dadaş oluyam. Oldu. Bilirsiniz, mən ötən verilişdə, ilk buraxışımızda Yapın Təftiş Komissiyasının üzvü idi qonağım və onunla İqtidar Partiyası və onun daxilində baş verənlər barədə danışdım. Ədalətli olsun deyə bu dəfə müxalifətin içində nələr baş verir deyə düşündüm və sizi dəvət eləmişəm bu barədə müzakirələrimizi aparmaq üçün. Buyurun. Məni daha yaxşı başa düşərsiniz deyə onu da deyim ki, əslində mən də olduğumuz bu kanalın indi hal-hazırda rəhbərliyinə qarşı müxalifətliyəm. Niyyətim kanal rəhbəri olmaqdır, bunu keçən ildən açıq bəyan eləmişəm. Düzdür, məni sıxışdırırlar, verilişimin müddəti dəyişir. Bax, logonu dəyişdilər ki, mənim bu fincanımın üstündəki logo ilə üst-üstə gəlməsin, amma heç üçün olmaz. Mənim potensialımı necə qiymətləndirirsiniz? Məncə, sizin yaxşı şanslarınız var. Çünki baxılan verilişdir, reytinginiz var. Niyə də yox, niyə də cəhd eləməyəsiniz? İndiyə qədər fəaliyyətinizin böyük hissəsi qrantlar hesabına olub. Bəli. QHT-də olmuşsunuz? İndiyə qədər nə qədər qrant almışsınız? Dəqiq məbləği hesablamamışam. Yəni, 6 rəqəmli olarmı? Yox, 6 rəqəmli dəqiq deyil. Daha azdır. Yəni, yuvarlaqlaşdırsaq, bir neçə 100 min rahat deyə bilərəm. 100 min ilə 6 rəqəmdir. Bilirsiniz də, əhali arasında qranta münasibət bir mənalı deyil. Sanki qrant sözü pul yeyintisi sözünün sinoniminə çevrilib. Bax, bu münasibət sizin fəaliyyətinizə mani olubmu? Mən bu məsələni təəssüflə qəbul edirəm ki, bu reallıqdır. Çünki müəyyən bir müddət ərzində qrantlarla bağlı ciddi problemlər oldu. Deyə bilmərik ki, məsələn, hər şey şəffaf idi, hər şey hesabatlı idi.
Və mane olub, bəli. Suallar... Nə kimi mane törədir? Biraz yani, suallar olur, suallar yaradır. İstər istəməz, istər vətəndaşlarda, istər dövlət qurumlarında, istər deməli, müxtəlif şəxslərdə ki, bu işin mahiyyəti nədir? Əslində problem elə o işin mahiyyətinin başa düşülməməsindədir. Yəni, yanaşma ondan ibarətdir ki, əgər burada maddiyyat varsa, deməli, əvəzində hansısa bir fəaliyyət var. Gəlin, mən daha sualı başqa cür qoyum. Deyirlər ki, grant əslində qalsa bəzi siyasi partiyaların maliyyələşdirmə yoludur. Bu fikirlə razısınızmı? Ümumən razıyam o anlamda ki, su istifadə halları ola bilər. Yəni, mənim əlimdə bu su istifadə hallarının olmaması ilə bağlı bir sübut yoxdur. Əksinə, belə bir informasiyalar var, dolaşır. Uzun müddət başa düşdüm, deyil. Münasibətinizi başa Bəli. Düşdüm. Partiyanızda realdan gedir söhbət. Zaman zaman danışığa və münasibət bildirməyə bir qadağa qoyulmuşdu. Bunu hamı bilir, məşhur bir faktdır. Eyni zamanda mənim verilişimə partiyanızın sədri İlqar Məmmədov gəlmir. Bax, siz bura gələndə ondan bir məsləhət elədinizmi? Sizə qadağan eləmədi ki, hansısa mövzularda danışmağı? Xeyr, mən müstəqil şəxsəm və müstəqil şəkildə də bura gəlmişəm. Yəqin ki, sədrliyi qəbul eləmirsiniz. Desəydilər ki, misal üçün, bu mövzuda danışma, çünki bu mövzu bizim partiyamızın mövqeyi ona biraz başqa cürdür. Bu arada hələ danışma. Bizdə qadağan olunmuş mövzu yoxdur. Biz istənilən mövzuda danışırıq. Müəyyən koordinasiya olur, müəyyən müzakirələr olur. Amma həqiqəti dəqiq bilmək istəyirsinizsə, sırf bu veriliş öncəsi heç bir danışığım olmayıb. Sadəcə məndə olan məlumata görə partiyanızdan bir zaman başlamış axın, yəni partiyadan çıxan insanlar Bəli. Partiya daxilində demokratiyanın olmamağını səbəb gətirirdilər. Siz isə deyirsiniz ki, bizdə hər şey demokratikdir və açıqdır. Bəli. Bu, Bəli. Onlara mı inanım, sizə mi inanım? Gəlin bunu müəyyənləşdirək. Yəni, mənə inanmamaq üçün bir əsasınız yoxdur. Əslində qalsa, onlara da inanmamaq əsasım yoxdur. Sadəcə, onlar harada yanılırlar, onu desəz. Aydın məsələdir ki, hamının öz fikri var. Ümumiyyətlə, yanaşma belə olsaydı ki, partiyadan gedən, yaxınsa istənilən bir təşkilatdan gedən, həmin getdiyi yerlə bağlı dəqiq olmayan, təsdiqi olmayan bir məlumatlar, informasiyalar yaymaqdansa, yaymamağı daha yaxşı olardı. Amma indi deyib, yəni məsuliyyət o adamların. Mən əslində qalsa bu bir nəfər olsaydı, heç fikir verməzdim. Sadəcə bu axın dediyim bir nəfərə aid deyildi. 4-5 nəfər partiyanız daxilində çəkisi olan insanlar ayrıldı. 4-5 nəfər axın deyil və dediyim kimi, yəni bu onların fikridir. Belə bir yanaşma var da, fikri söyləyən onun təsdiqini də təqdim etməlidir. Yəni mənim o fikrin yalan fikir olduğunu sübut etmək bir öhdəliyim yoxdur. 4-5 nəfər axın deyil, deyərkən mən yalnız fikri səsləndirmiş adamları nəzərdə tuturdum. Qalanları bəlkə fikrini də səsləndirməyib. Partiyanızın neçə üzvü var ümumiyyətlə? Başa düşək ki, 4-5 nəfər partiya üçün hansı rəqəmdir? Yəni, hazırda partiyanın bir neçə min üzvü var. Çünki bilirsiniz, partiyadan gedənlər olur, gələnlər olur. Az qala hər gün kimsə gələ bilir. Yəni, sizdə dəqiq rəqəm yoxdur hal-hazırda? Hazırda dəqiq rəqəm yoxdur, amma dəqiq bildiyim bir neçə mindir. Bir neçə min. Bəli. Rəsul müəllim, onda bir dənə mən zəhmət olmasa deyin, niyə partiyanızın üzdə olan dördcə siması var? Bu normal praktikadır. İstənilən digər ölkələrdə, Azərbaycanın özündə də, yəni partiyanı təmsil etmə hüququ olan şəxslər olur. Həmin o qeyd etdiyiniz 4 nəfər, əslində biz 4 nəfər deyilik, yəni idarə heyəti, və yaxud da siyasi komitə hazırda biz adlanırıq, yəni rəsmi olaraq qeydiyyatdan sonra 6 üzvdən ibarətdir və bu üzvlər partiyanı təmsil etmək müəyyən mənada hüququ qazanır. Xüsusi orada bir təmsilçilik hüququ da sədirdə olur, yəni partiyanın sədirində. Ona görə bu simalar görünür. Başa düşdüm sizi. Əslində qalsa 4 doğrudan da bəlkə də uğurlu rəqəmdir. Elə Dumanın əsərində də 4 müşkütör əsəri var. Bu bənzətməni aparsaq, aranızda dördünüzdən D'Artagnan kimdir? Yəqin ki, mən özüm. D'Artagnan sizsiz? Bəli. Bəs bir addım da qabağa geçsək, daha dəqiq deyək, İlqar Məmmədov kimdir onda? İlqar Məmmədov Aramis mən deyərdim. Hansı xüsusiyyətlərinə görə? Orada həm fiziki xüsusiyyətlər var, həm də əsərdəki rollarına görə xüsusiyyətlər var. İndi biz o barədə danırsaq, yaxşı, çox başa uzun düşdüm. Olar. Onda Atosla Portosu növbəti görüşlərimizdə müəyyən edəyək. Amma onu siz başa düşməliydiniz də, kimdir Atosla Portos?
Mən başa düşmüşəm, amma mən desəm biraz bitər çıxa bilər. Partiyanız haqqında digər müxalifətçilər real çoxdandır ataq darışındadır kimi fikir söyləyir. Siz sanki hakimiyyətə də müxalifətdəsiniz. Elə bir müxalifətə də müxalif bir durumdasınız partiyanız. Kimlə ortaq dil tapmaq asandır? İqtidarla ya müxalifətlə? Son bir ilin və yaxud da biraz daha çox müddətin praktikası görsədir ki, müəyyən kəsişmələr və yaxud da müəyyən ünsiyyətlər hökumətlə daha rahat olur. Ümumiyyətlə, müxalifət partiyasının müxalifətə və yaxud da müxalifətin digər partiyasından müxalifliyini mən ümumiyyətlə anlamıram. O qeyd etdiyiniz ifadə də bizim üçün yəni, sırf təhqir edici bir ifadə idi, amma biz yenə də öz həyamızı qoruyub saxladıq və o səviyyədə həmin təhqirə bir cavab vermədik. Sizcə belə bir fikrin kökündə nə dayanır? Çətindir nəsə demək. Bilmirəm, yəni sadəcə... Yəni müxalifətdən olan bir partiyanın daha bəlkə irəli getməyi, yoxsa bəlkə bunu heç irəli getmək kimi qiymətləndirmirlər? Mənə... Sizi satqınlıqda da ittiham eləyən olub, onu da... Ya, həqiqətən də çətindir. O satqınlıqla bağlı ümumiyyətlə argument, tamamilə anlaşılmayan argument. Yəni, sual olur ki, real kimi satıb? Yəni, real sata bilər realçıları. Real bir başqa partiyanın üzvlərini və yaxud da mənsublarını, rəhbər şəxslərini necə sata bilər, əgər o şəxslər real partiyasında deyirlərsə və yaxud da real partiyasından bir koalisiyada deyirlərsə. Və siz bilirsiniz ki, biz heç vaxt heç bir müxalifət partiyasından edilmiş çoxsaylı təkliflərə baxmayaraq koalisiyaya getməmiş. Bəlkə də kök burada durur məsələnin. Ola bilər. Ola bilər bu bir səbəb olsun, ola bilər başqa səbəblər olsun, ola bilər həmin şəxslər heç öz fikirlərini yox, başqa şəxslərin fikirlərini səsləndirirlər. Deyirsiniz ki, yəni, diktə olunmuş fikirləri söyləyirlər. Versə çoxdur, əlbəttə. Az öncə dediniz ki, iqtidarla ünsiyyətiniz daha asan yaranır son müddətdə. Bəli. Bu, özünü hansı formada bir üzə verir? Sizin də yəqin ki, mətbuatdan bildiyiniz kimi, həmin o görüşlərlə bağlı. Dialoq. Dialoq məsələsi, bəli. Həmin dialoqda bizim tərəfdən ölkə üçün, cəmiyyət üçün, dövlət üçün problemli gördüyümüz məsələlərin qaldırılması və onların eşidilməsi ən azından ünsiyyət zamanı. Müəyyən məsələlərdə irəliləyişlərin də müşahidə etmək istəyirik, əlbəttə ki. Məsələn, vətəndaş cəmiyyətinin inkişafı ilə bağlı, bu həm də mənə çox yaxın olan bir mövzudur deyənə bunu nümunə kimi qeyd etdim. Və biz artıq qanun layihəsini də ictimai müzakirəyə çıxarmışıq və yəni ki, bu payız sessiyası zamanı da İrkin Qədirli tərəfindən həmin layihə veriləcək. Biz ümumilikdə hesab edirik ki, bu ünsiyyət lazımdır və təbii bir şey olmalıdır. Çünki ünsiyyətsiz ümumiyyətlə siyasi prosesi necə təsəvvür etmək olar? Parlamentdə müxalifəti təmsil edən Tahir Kərimli belə bir fikir səsləndirib, son zamanlar müzakirə səbəbidir. Elə mən ötən dəfə qonağımızla da onu danışdım. Deyir ki, deputatın yiyəsi yoxdur. Siz parlamentdə təmsil olmadığınız üçün bu sualın biraz başqa formasını sizə verəcəm. Müxalifətin yiyəsi kimdir? İstər müxalifətin, istər ümumiyyətlə siyasətçinin, yəni siyasətlə məşğul olan şəxsin və xüsusən də seçkili orqanlardan biz danışırıqsa, onun yiyəsi sözün yaxşı mənasında xalq olmalıdır, vətəndaşlar olmalıdır, seçicilər olmalıdır. Gələn dəfələrdə Tahir müəllim özü qonağım olanda sizin dediyiniz bu fikri ondan sual kimi soruşacağım. Etirazım yoxdur. Buyurun. Partiyanızın nümayəndəsi Erkin Qədirlinin parlamentdə fəaliyyətindən razısınız mı? Bəli, fərdi qaydada sorursanız razıyam. Bizim bilirsiniz, təxminən Erkin Qədirlinin parlamentdə olmasının bir illiyindən bağlı bir publik sənədimiz də yayılmışdı. Orada da öz qiymətimizi vermişdik. Parlamentdən danışmışkən, bircə dəqiqə. Əziz. Bəli. Əziz, sən mahnı oxumusan keçən həftə. Bəli. Bax, o mahnıdan narazı olanlar, narahat olanlar var. Deyirlər ki, niyə məhz bizi göstərirlər o klip vaxtı? Danışmayanlar çox daxı. Dadaş mənim, yerimiz balaca idi. Lazımdır, bir də oxuyum, hamısının şəkilini vurum. Yox, oxuma, oxuma. Sağ ol. Buna da söz deyirsən, peşman olursan. Mövzunu davam eləyərək, mən istəyirəm yenidə parlamentə ötən seçkilərdə sizin namizətdiyiniz məhkumluğa görə qeydiyyata alınmadı. Bəli. Daha sonra bəraət qazandınız və indi təkrar seçkilər zamanı namizədliyinizi irəli sürməyi planlaşdırırsınız mı? Planlaşdırırsınızsa, hansı dairəni gözaltı eləmişsiniz? Bəli, planlaşdırıram. Amma dairəni hələ ki müəyyənləşdirməmişəm və hesab edirəm ki, dairə məsələsi ümumiyyətlə
seçkilərlə bağlı detallar partiyada müzakirə edilənden sonra yekun qərar veriləcək. Sizlə eyni dairədən keçən dəfə bizim Əziz də namizədliyini irəli sürmüşdü. Bəli. Amma o da seçilmədi. Biz də təkrar seçkilər gözləyirik. Mütləq iştirak etsin. Prezidentin adından partiyanızın qeydiyyatdan keçməsi münasibətilə sizi təbrik elədilər. Bəli. Az öncə danışdığımız elə o satqınlıqda ittiham eləmək məsələləri də ondan sonra çıxdı. Bax, İlqar Məmmədov 234 min, siz isə 57 min təzminat aldıqdan sonra iqtidara münasibət dəyişdimi? Və bu təbrikdən sonra sözsüz ki? Problemlərin qoyulması, problemlərin qaldırılması baxımından əlbəttə ki, dəyişmir. Çünki biz əgər cəmiyyəti, dövləti narahat edən bir problemi görürüksə, bizim məqsədimiz o problemin həllinə nail olmaqdır. Bu gec olur, tez olur, o başqa məsələdir. Belə deyək, kompensasiyalar və yaxud da başqa bir formalar buna heç bir təsir göstərə bilməz. Amma əlbəttə ki, bu qərarların verilməsi, yəni bəraət qərarlarının verilməsi və nəticədə həm də kompensasiyaların təyin olunması, eyni zamanda da müəyyən mənada siyasi ünsiyyətin formalaşmasını əlbəttə biz yüksək qiymətləndirdik. Müharibə dövründə bütün partiyalar prezidenti bu savaşda dəstəklədiklərini bildirdilər. Bəli. Və fikir ayrılıqlarını bir kənara qoydular. Müharibədən sonra, qələbəmizdən sonra iqtidar və müxalifət arasında isinmə müşahid olunurmu? İlk növbədə onu deyim ki, müharibədə onsuz da başqa variant mümkün də deyildi və çox yaxşı da oldu ki, belə bir gedişat oldu. Əslində, müharibədən sonra da görüləcək işlər çoxdur. İndi biz hamımız post-konflikt dövrü ilə bağlı fikirlər irəli sürürük, öz fikirlərimizi, mülahizələrimizi bildiririk. Və mən hesab eləm ki, olmalıdır. Yəni, bu yaxınlaşma, isinmə, siz dediyiniz kimi birgə hansısa müzakirələr, hansısa problemlərin həlli mütləq olmalıdır. Hələ ki, bunu zəif kimi qiymətləndirir. Mən hesab eləm ki, bunun artıq bir il vaxt keçir, bitməsinə az qalır, yəni bir ilin tamam olmasına, amma başlamasından artıq bir il keçir. Və hesab eləyirəm ki, bu bir il ərzində müəyyən məsələləri artıq razılaşdırmaq, həll etmək olardı. Amma yəni heç vaxt gec deyil. Aydındır. Bəs zəifliyin səbəbini hansı tərəfdə görürsünüz? Hansı tərəf birinci addım atmalıdır və ya hansı tərəf hansısa güzəştə gedməlidir? Qarabağ məsələsi ilə bağlı ümumiyyətlə mən hansısa fərqli fikirlərin olmasını anlaya bilmirəm. Yəni qəbul edə bilmirəm, anlaya bilmirəm. Yəni, orada hansısa bir problem olmamalıdır. Amma digər məsələlərlə bağlı isə hesab edirəm ki, hər iki tərəf müəyyən addımlar atmalıdır. Çünki iddia etmək ki, məsələn, bir tərəfdə hər şey çox yaxşıdır, digər tərəfdə hər şey çox pisdir, bu ədalətsiz yanaşma olar. Ona görə fikirləşirəm ki, addımlar hər iki tərəfdən olmalıdır, amma daha çox hakimiyyət tərəfindən olmalıdır. Çünki onlar hakimiyyətdirlər, resurslar var, imkanlar var o baxımdan və daha rahat vəziyyətdədirlər. O baxımdan hesab edirəm ki, azacıq da olsa hakimiyyət tərəfdən daha çox güzəşdə oluna bilər. Vəkillər kollegiyasına üzv seçilmək imkanınız yaranıb. Bəli. Birinci turu keçmişsiniz. Bəli. Bu münasibətlə sizi təbrik edirəm. Çox sağ olun. İndi göründüyü kimi bir çox sahələrdə islahatlar aparılır. Sizin bax, bu birinci turu keçməyiniz, kollegiyaya üzv seçilməyiniz, məhkəmə hüquq sahəsində aparılan islahatların bir nəticəsi kimi qiymətləndirilə bilərmi? Birinci tur test idi, yəni o testi keçmək sənin özündən asılıdır da, yəni namizədin özündən asılıdır. 100 sualdır, sən 100 sualdan tələb olunan balı verib keçməlisən və bu hamısı elektronlaşdırılmış bir sistemlə həyata keçirilir deyənə, yəni, ora müdaxilə mümkün deyil. Ona görə burada hələ ki o qiymət vermək biraz tezdir. Amma ikinci mərhələdə, yəni müsahibə mərhələsində, harada ki müəyyən mənada istər-istəməz, yəni subyektivlik yarana bilər. Məncə, əsas qiymətləndirməni orada edəcəyi və mən bu məsələyə ön yarğılı yanaşmıram. Ki, əvvəllər, məsələn, bəzi neqativlər olub deyə, indi də o baş verəcək. Mən, yəni, ümidlisiniz? Ümidliyəm, özümə inanıram, hazırlaşacağım. Necə ki, birinci tura hazırlaşmışdım, oxumuşdum, əlavə materiallarla tanış olmuşdum və s. Uğurlar, uğurlar oxumaq hələ kimi ziyan gətirməyib. Bəli. Rəsul Məm, adınızı bir siyahıda gördüm. Sizi hansısa cəsus proqramı izləyirmiş? Bax, belə bir şey var.
Bəli. Sirli nə ilə məşğul olursunuz belə? Sizi niyə izləyirlər? O sual mənim özümə də maraqlıdır. Yəni, heç bir şeylə məşğul olmuram məsələ orasındadır ki, hansı ki, casus proqramı nəticəsində ortaya çıxarıla bilər. Ona görə mənim özüm üçün də gözlənilməz oldu ki, belə bir nömrəm, mənə məxsus olan nömrə həmin proqramın içindən çıxdı. Bu məsələyə də mən ön yarıqlı yanaşmadım yeri gəlmişkən və yanaşmıram da. Və hesab edirəm ki, müəyyən araşdırmalar aparılmalıdır və müəyyən edilməlidir ki, bu nəyin nəticəsindədir. Yəni, burada təxribat versiyası da ola bilər, müxtəlif digər versiyalar da ola bilər. Yəni, heç bir səbəb yoxdur narahatçılığa. Yəni, bu yaxınlarda... Mən qətiyyən narahat deyiləm. Yəni, Rəsul Cəfərovun videosu filanı çıxası deyil. Belə bir şey yox. Çıxsa da narahat deyiləm. Problem yoxdur. Çıxmayacaq, amma çıxsa da problem deyiləm. Yəni, əminəm ki, belə bir problem olmaz. Onda bilavasitə məşğul olduğunuz sahələ daha bir sualım olacaq sizə. Müharibədən sonra Ermənistan hökumətini işğal dövründə təbii sərvətlərimizin talanmasına görə, əraziləri işğal etdiklərinə görə beynəlxalq məhkəməyə müraciətimiz nəzərdə tutulur. Bu işin nəticəsi tutarlı olsun deyə nələri diqqətdən qaçırmamaq lazımdır? Təkcə məhkəmə məsələsi deyil, biz ümumilikdə bir böyük hesabat da hazırladıq və çox yaxşı oldu ki, həmin dövrdə bir neçə beynəlxalq təşkilatın da Azərbaycana gəlməsi təşkil edildi. Bizim də müəyyən mənada orada rolumuz oldu. Əlbəttə, bu bizim işimizin tərkib hissəsidir, başqa cür də ola bilməzdi. Əsas diqqət yetirilməli olan məqam odur ki, nəyisə azaltmağa və ya nəyisə çoxaltmağa bu məsələdə ehtiyac yoxdur. Çünki işğal və işğalın nəticəsində törədilmiş o cinayətlər, istər ekoloji cinayətlər olsun, istər beynəlxalq humanitar hüququn pozuntusu olsun, istər mülkiyyətlə bağlı pozuntular olsun, göz qarşısındadır. Sadəcə olaraq bunu təmkinlə, səbirlə, peşəkar şəkildə və müstəqil mövqeyə olan beynəlxalq təşkilatların da iştirakı ilə rəsmiləşdirib beynəlxalq icmaiyyətə təqdim etmək lazımdır. Sonda bircə sualım qalıb sizə. Buyurun. Bu da partiyanızla, daha doğrusu həmin o dörd müşkütyorla əlaqəlidir. Belə bir fikir yaranır ki, İlqar Məmmədov sosial şəbəkələrdən bir fikir söylüyür. Bəzi adamlarda bu bir qıcıq yaradır. Ondan sonra Natiq müəllim məhsəliyə girişir, malalamağa çalışır ki, əslində qalsın, bu belə deməmişdi, belə demişdi, bunu düz başa düşməmsiniz. Erkin müəllim də deyir ki, yaxşı işlər yavaş-yavaş olur, tələsməyin, yavaş-yavaş belə sakitləşdir. Bu dördlükdə sizin funksiyanız nədir? Yəqin ki, daha çox Erkin Qədirlinin funksiyasına yaxın bir funksiyadır. Mən də hesab edirəm ki, tələsmək lazım deyil. Və biz buna normal yanaşırıq. Yəni, ola bilər ki, bəli, həqiqətən də elə görünür ki, bir söz deyilir, sonradan o sözün izah edilməsinə zərurət yaranır və bu zərurəti də Natiq Cəfərli belə deyək, qarşılayır. O missiyanı öz üzərinə götürür. Missiyanı öz üzərinə götürür. Aranızda yığışanda İlqar Məmməd deyirsin ki, İlqar Məmməd, biraz bunu deyəndən qabaqca bir yerdə tanışaq, sonra de ki, bizim işimiz çətinə düşməsin. Belə söhbətimiz xatırlamıram. Ola bilir ki, hansısa fikir yaxşı anlaşılmır, tam anlaşılmır və əlavə olaraq izahata ehtiyac yaranır. Elə olur, bəli, mən elə az öncə danışdığım o əzizin manısında da elə olur. Elə olur. Mən sizə vaxt ayırıb gəldiyiniz üçün təşəkkürümü bildirirəm. Mən təşəkkür edirəm. Çox maraqlı söhbət elədik sizinlə və fəaliyyətinizdə uğurlar. Çox sağ olun, mən də təşəkkür edirəm dəvətinizə görə. Sağ olun. Sağ olun. Sağ olun. Olar? Buyur, buyur, Luba, gəl. Eşidirəm. Danış mənim, keçən dəfə bir məsələ ilə bağlı biz sizinlə danışdıq. Siz məni göndərdiniz, mən araşdırmalar elədim. Hə, o sərçələrin tədqiqat mərkəzi. Aha, necə oldu? 632 nəfər arasında sorğu keçirdim, amma dadaş mənim, vəziyyət elə dövrəyə açan deyil. Baxaq. Baxaq da. Sərçələri kifayət qədər diqqət varmı? Sərçələrə? Bəli. Heç o barədə düşünməmişəm. Niyə sərçə? Quşların hamısına bəli diqqət var. Mən biləni sərçələr yüksək səsdən qorxurlar. Onların mən biləni də dəqiq bilmirəm. Onlar yüksək səs olanda onların ürəyi partlayır, ölür. Bizim ölkədə ümumiyyətlə sərçədir, qaranquşdur, sonra bax göyərçinlərdir. Yox, kifayət qədər. Bəs hansı tədbirlər görülməlidir? Valla müəyyən tədbirlər
belə bu barədə mətbuatda da çox işıqlandırılmalıdır ki, qulluq etmək. Məsələn, itə pişiyə qulluq edirlər, amma uçanlara yox. Heyvan sevənlər için içərisində sevgi olan insanlar bəli göstərir. Onlar için yuvalar düzəldir, havalar soyur hal-hazırda onlar için yuvalar düzəldən insanlar var. Sərçələrə deyə bilmərəm, ancaq fikir verməmişəm ki, sərçələrə nəsə diqqət olsun. Sizcə sərçələrə kifayət qədər diqqət var mı? Neyə? Sərçələrə. Mən tələsirəm, mənim ona vaxtım yoxdur. Sizcə kifayət qədər sərçələrə diqqət var mı? Nəyə? Sərçələrə. Onu deyə bilmərəm. Nə düşünürsünüz bu haqda? Yəqin ki, yox. Yox. Sizcə Bakıda kifayət qədər sərçələrə diqqət ayrılır mı? Xeyr. Bəs nə etmək lazımdır? Ayırmaq lazımdır. Gördüm, Luba, düzələsi məsələlər arasında sənin qaldırdığın bu problem də vacibdir. Sən araşdırmalarına davam elə. Yaxşı, dadaş məni, oldum. Buyur, get Luba. Sonda isə ənənəvi olaraq Dadaşlinski Dadaş-Dadaşoğlu'na bir iki kəlmə söz. Deyin biləsiz, əzizlə Luba mənim tapşırığımla bölgələrə səfər eləyirlər. Orada insanlarla tanış olurlar, yeməsəm olmaz verilişi hazırlayırlar. Vaxtınız olsa bu gənclərin yaradıcılığından tanış olun. Bazar günləridir deyə Senfir. Amma sözüm onda deyil. Ötən həftə baxıram ki, AFFA'nın baş katibi Elxan Məmmədov da bölgələrə səfərlərə başlayıb. Futbolla maraqlanır, hədiyyələr paylayır. Belə çıxır ki, ya Elxan müəllim Əzizdən nümunə götürür, ya da ki, yeni Gənclər və İdman Naziri Fərid Qayıbovun tapşırıqları mənim tapşırıqlarımla üst-üstə gəlir. Nə bilim, nəticəni özünüz çıxardın. Məni sosial şəbəkələrdə axtarın, ünsiyyət quraq. Hələlik isə xudafiz. Bir dəqiqə, bu nə səsdir? Hardan gəlir? Əziz! Biri var adı məşhur olub aləmə Serjik kimi. Qulaqlarını tutmuşuq əlimizdədir Zayçik kimi. Qulaqlarını tutmuşuq əlimizdədir Zayçik kimi. Topçular bu tərəfdən öz koordinatını qurdular. Bombaları cəhənnəmin odu kimi yağdırdılar. Bayraqlar, araroflar elə zərbələr vurdular. Partlayırdı dəmir tanklar vuz plastik kimi. Partlayırdı dəmir tanklar vuz plastik kimi. Biri var adı məşhur olub aləmə Serjik kimi. Qulaqlarını tutmuşuq əlimizdədir Zayçik kimi. Ay, bu dünyada yoxdur mənim əskərimin bənzəri. Mərdliyi həm dəyanəti olub dillər əzbəri. Elə ki durdu hücuma keçdi Azərbaycan əskəri. Hərəsi bir kola qaçdı gizləndi krolik kimi. Hərəsi bir kola qaçdı gizləndi krolik kimi. Biri var adı məşhur olub aləmə Serjik kimi. Qulaqlarını tutmuşuq əlimizdədir Zayçik kimi. Qulaqlarını tutmuşuq əlimizdədir Zayçik kimi. Ermənilər hara ki gedir deyir o məkan bizimdir. Zalim oğlu elə deyir ki cümlə cahan bizimdir. Ona qalanda hələm Zəngəzur İrəvan bizimdir. Narahat olma ürəyvi saxla xala dellik kimi. Narahat olma ürəyvi saxla xala dellik kimi. Biri var adı məşhur olub aləmə Serjik kimi. Qulaqlarını tutmuşuq əlimizdədir Zayçik kimi. Serjik hələ kişi kimi bir verməyibdi qərarı. O nə bilir ki mən niqi şərəfi həm etibari. Ona prezident yaxşı deyib Ferrari sən Ferrari. Xankəndidən İrəvana qaçmışdı o tezik kimi. Xankəndidən İrəvana qaçmışdı o tezik kimi. Biri var adı məşhur olub aləmə Serjik kimi. Qulaqlarını tutmuşuq əlimizdədir Zayçik kimi. Biri var adı məşhur olub aləmə Serjik kimi. Qulaqlarını tutmuşuq əlimizdədir Zayçik kimi. Çox sağ olun, minnətdarım. Çox sağ olun.